Sual belədir ki, qohumlar ən çox ad günü, nişan bu vaxtlarda görüşürlər. Əgər orada içki yoxdursa, kişi yoxdursa, həmin süfrədə qohumluq əlaqəsinin qorumaq niyyəti ilə getmək olarmı? Cavab odur ki, amma ad günü münasibətilə olmaz. Çünki ad günü qeyd eləmək qadağandır və bu qeyri-müsəlmanlara bənzəməkdir. Bu münasibətdə hətta qohum-əqraba əlaqələrini möhkəmləndirmək məqsədi də olsa iştirak eləmək olmaz. Amma qaldı nişan mərasiminə, hər hansı bir qohumun nişan mərasiminə. Belə mərasimdə əgər içki yoxdursa və yaxud da ixtilat yoxdursa, yəni kişi qadına qarışmaq, kişi qadın kişiyə qarışmaq, bir-birlərini görmək belə şeylər yoxdursa, onda o zaman getmək olar normal bir məclis kimi. Allahu aləm. İhlasla.com saytı tərəfindən təqdim olundu.